zaten toplam evinin önünde ne sürü sürüne nesil olunmuş sürü emin amanlık demektir. Video tarzını sizlere teklif edilir. BNT Burcu'nu 1981 ilde tesis edil ve her ilin Sentyabr'ın 21'i beynalxalq sürü sürüşümü qeyd edilir. Bu tarih hem de dünyada ateşkes kimi kabul olunub. Bugün 1 milyondan çox qatını və köşkünü olan Azərbaycan üçün də xüsusi əhəmiyyət kəsb edir. Azərbaycan xalqı hər zaman sülh tərəfdarı və sülh sevər bir dövlətdir. Azərbaycanımız da fəxr edir. Mən sülhə səs edirəm. Milyonlarımıza bir tək, qoy bir daha ordumuz üz-üzə dayanmasın. Mən sülhə səs edirəm. Babaların səsində beşikdəki körpələr qışqırıqdan oyanmasın. Mən sülhə səs edirəm. Böyük kəndə şəhərlər viran olub qalmasın. Qışqı duman içində mən sülhə səs edirəm. Qədim abidələri yerlə yeksan etməsin. Toplar viran içində. Qara torpaq su içdi göz yaşından. Bəs deyilmi insanlar töküldü qan, axdı qan. Bəs deyilmi qara torpaq su içdi göz yaşından. Yer üzündə dost olsun gərək insan. Yer üzündə dost olsun gərək insan insanın. Qəlbimdəki bu arzular, qəlbimdəki bu arzular arzusudur zamanı. Mən onaya bu səsində yerin göyündə əlbəman. Sülhə gəlin ey insanlar, yoxsa dünya məhvolar.